bedenin yanı dağlar, yüreği, canı dağlar. Burada bir el var, sizde imanı dağlar. Çok şey değişir kentte. Cebrail'in alınmasını bana ilk defa bizim milli kahramanımız rəhmətli Şükür Həmidov mənə zərk elədi ki, kəndiniz deyəm, rayonunuz deyəm. Həyatımıza girə bilməsəm də bax, evimizin uçuğunun kənarındayam. Bunun o qədər həsrətini çəkmişəm. Yaşadığım bu 29 il ömürdən saymam. Çünki hər günü buranın fikirləyə yaşamışam. Ayın 3-ü səhəri dostluq bulağında açdım. Həmin an oralar vırılırdı, mən bulaqdan su içməyi özümə borç bildim. Mənim uşaqlığım bir evdə keçib. Heç nə qalmayıb. Hər şeyi dağıdıblar. Mənim içimdə, ruhumda nəsə var bura aiddir. Mən özümü bura aid hiss edirəm. Biz qayıdırıq. Cəbrayıl 3-cü hissə 16 oktyabr saat 18-də ATV-də.